Herkese salam, Güntepe kanalıma hoş geldiniz. Müğənni Günay İbrahimlinin bacısı İlahə İbrahimlinin toyudur. Akşam az haber verir ki, İlahə Səlman adlı bəylə ailə qurur. Günay bacısının xeyir işindən görüntü yayımlayıb. Görüntüdə ifatını atası və anası və qardaşı da yer alıb. Qeyd edir ki, bir neçə gün əvvəl İlahə və Səlmanın necə mərasimi olmuşdur. İndi papa anekdot danışır. Bu tərəfdən yox, çalışa əlini göstər. Bu tərəfdən belə. Aa, super, super. Cəldir. Aşağı bakırsınız, bu aparatçıda aşağı bakırsınız. Oraya bak, oraya bak. Aha, gülümsüyor.